candan şirin deyin nə var? Şirin candan keçdi vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Vətənin kömək ehtiyacında, yetdilər imdada, dar ayağında, qanların tökdülər torpaq uğrunda, adın tarixlərə yazdı şəhidlər. Onlar 34 ilin yadigarları, 34 ilin izləri, 34 ilin sirdaşlarıdır. Sıra-sıra düzülən məzarlarda yatanları qərinələr keçsə belə unutmayacaq. Ant yerimiz şəhidlər xiyabanı ümumxalq hüzün gününə hazırlanır. Hər gün ziyarətçi axınına uğrayan bu müqəddəs məkana hüzün günü ərəfəsində gələnlərin sayı xüsusilə çoxalır. Azərbaycan xalqının gələcəyi üçün canını qurban verənləri, ziyarətə gələnlərin əksəriyyəti də elə gələcəyimiz olan uşaqlardır. Vətən bizim canımızdır. Vətən üçün biz hər şeyimizi fəda eləməliyik. Hamısı bizə görə ölüb, canlarını verib onlar. Onlar indi bizi baxırlar yuxarıdan. Onlar cənnətə gediblər. Bugün mən bura 20 yanvar şəhərləri ziyarət eləməyə gəlmişəm. Mənim 14 yaşım var və şəhərlər arasında 14 yaşlı İlqar da var. Bu o deməkdir ki, şəhid olmağın yaşı fərqi yoxdur və mən söz verirəm ki, 14 yaşlı İlqarın və başqa şəhidlərin bizə əmanət etdiyi torpaqları mən qoruyacağım. 13 yaşlı Larisa, 14 yaşlı İlqar. Bu torpaq çoxları isə İlqarlar yetişdirib. 44 gündə ayağa qalxıb, azadlıq uğrunda vuruşanlar da elə onlar deyildi mi? Bugün Azərbaycanın ərazi bütövlüyü tam təmin olunub, azad suveren dövlətin vətəndaşlarını yetişdiririk. Biz bu uşaqları milli ruhda, vətənpərvər ruhda öyrətməliyik. Gələcək nəsildə bu tariximizi, şanlı səhifələrimizi yazmaqda davam eləyəcəklər və bizim gələcəyimiz daha parlaq olacaq. Hüzün günü ilə bağlı şəhidlər xiyabanında hazırlıq işləri sürətlə davam edir. Ənənəvi olaraq xiyaban ərazisində geniş təmizlik və abadlıq işləri görülür. Xiyabanın hər iki məşəlində profilaktika aparılır. Ağaclar, kollar budanıb, qazon örtüyü yenilənib, yeni güllər və kollar əkilib, işıq dirəkləri rənglənib, səkilər və bütün ərazi demək olar ki, yuyulub. Eyni zamanda ənənəvi olaraq xiyaban ərazisində müxtəlif rəngli qərənfillərdən xüsusi kompozisiyalar hazırlanıb. Hazırlıq işlərinin yanvarın 19-una dək başa çatdırılması planlaşdırılır. Əlimizdə bayrağımız, dilimizdə vətən şüarımız, qəlbimizdə vətən sevgisi ilə şəhidlərimizi ziyarətə gedəcəyik yenə də. Həm də bu dəfə suverenliyini tam bərpa etmiş bir dövlətin məğrur xalqı kimi çıxacaq şəhidlərimizin huzuruna. Şəhidlərimiz! Ayşən Cümşüdova, Bağır Kərimov, Ruslan Mövlud, ATV Xəbər.